Salam dostlar, hepinizi bugünkü videomuzda hoş gördük. Sizin seferki videomuzun devamını devam ettik. Neyse, ben asıldım. Ama sizin seferki videomuzun devamına kaldığımız yerden devam edirik. Çok devamlı bir cümledir, ama ki belli olmalıdır. Başka bir diyebilmem. Bugünkü dersimizdə açdığımız eyni ekranlarda, yəni belə öz faylımızı, folderimizi açmışıq, folderimizin içində index HTML-imizi yaratmışıq və bizə lazım olan HTML-in, hansı ki Cavidin Visual Studiosunda özü avtomatik olaraq gəlir, bu kodları ilk növbədə yazacaq. Bu kodlar ilk növbədə nələrlə başlayır? Birinci gəlir doctype, HTML, head, meta, title, body. Biz bugün bunların hər birini keçməyəcəyik. Gələcək dərslərdə hamısını bir-bir keçəcəyik. Bugün biz baxacaq doctype və HTML-ə. Bunlar bizə nə kimi üstünlüklər verir, nə işə yaradığını izah edəcək. Deməli, ilk növbədə başlayıq dostlar doctype-dan. Doctype, HTML nədir? Yəni, bu elə bir şeydir ki, bizim vəsiqəmiz, yəni HTML-in vəsiqəsidir. Deyirsən ki, bu yazdığımız kod HTML-dir. Bir də bildirirsən, nə kod yazacağını, JavaScript-i mi, odur mu, budur mu? Ən başda bildirirsən. Bəzən JavaScript-i yazırıq script təqinin içində, CSS-i yazırıq style təqinin içində, HTML-i yazırıq HTML təqinin içində. Amma fayla başlayanda, hansı bir faylımızı yaradanda, ilk növbədə yazacaq .type HTML fayl. Yazmaq üçün də, mən öz ekranımda göstərdim sizə bunu, çünki Cavidin ekranında artıq bu açıq, yəni fayl hazır formada var. Birinci kiçiktir işarəmizi bütün təqlərin başladığında kiçiktir işarəsində başlamalıyıq. Bunlardan danışacaq təbii ki. Kiçiktir işarəmizi qoyduq. İkinci növbədə nidamızı qoyub. Hamısı böyük hərflərlə doctype yazıcı boşluq bıraxıb HTML yazıb təqimizi bağlayıb. Və bu artıq bizim HTML-imizin gördüyünüz kimi birinci təq olacaq. Yəni bu birinci təqdir bizə HTML başlamamıza imkan yaradır. Hal-hazırda gördüyünüz kimi yazılarımız tam ağ formadadır. Ctrl Save deyə bilər, artıq bu fayla save edilmiş olacaq. Gələk növbəti faylımıza. Növbəti faylımız hansı fayl idi? HTML faylı idi. HTML faylı artıq HTML-in kodlarını yazmağa başladığımız hissədir. Ki, yəni bu içərdə biz HTML-dən yazacaq. Burada Visual Studio-da XMLNS deyə bir kodla yazdılar. Amma bu kod, yəni W3 School deyə bir sayt var. O saytda siz istəsəniz, əgər baxmaq istəsəniz, oraya baxa bilərsiniz. Orada HTML bütün proqramlaşdırma dillərinin, bütün hər bir şeyin orada dərsləri var, izahları var. Həm dərsləri, həm də hazır kodları var. Hazır kodlardan var orada, algoritmdən istifadə eləmək olur. Onun üçün bir reklamdır bunu bu, bilmiyorum niyə qoydular onu həmiş olaraq. Bu əsasən nəyə qoydur? Müəllimlər dərs izah edəndə uşaqlara ev tapşırıq kimi ya da hazır kodları oxuyub. Nə dedim, kod öyrənmədə ən əsas yerlərdən biri də kiminsə kodunu oxumaqdır. Oxumaqdır, bəli. Yəni, oturub onun kodunu oxuyursan və orada niyə o yazını işlətdiyini başa düşməyə çalışsan. Bu da onun üçün qoydur ki, tələbələr girib oradan girib baxıb, kodların niyə nətər yazıldığını başa düşsünlər. Deməli, ilk növbədə ona görə biz başlayanda ortaşı kimi kodu saytın linkini qoymayacaq. Ona görə də yazdırıq HTML yazdırıq və təqimizi bağlaya bilərik. HTML-i yazan kimi, gördüyünüz kimi bir dənə HTML yazdım, qoydum və təqimizi özü açdı mənim üçün burada bağladı. Yəni, HTML açdı və bağladı. Açmaq təqimi kiçikdir işarəsindən başlayırıq. Bağlamaqda da kiçikdiri qoyundan sonra forward slash işarəsini qoyuruq və bu bizə artıq təqimimizin başlayıb sona çatdığını göstərir. Orada növbəti təqimimizin içərisində bir şey var, bu da length-dir. Yəni length bizim faylımızın hansı dildə olduğunu demək üçündür. Length en yazılıb, yəni language dili ingilisdir olacaq. Onu biz də bura əlavə eləyək, language en yazar. Gördüyünüz kimi burada əlavə olundu artıq. HTML içərisində yazdığımız bütün kodlar bu iki HTML təqinin, açılma və bağlanan HTML təqlərinin içərisində olmalıdır. Yəni, yaddan bunu çıxartmıraq heç vaxt. Bütün kodlarınız HTML təqlərinin içərisində olmalıdır. Müəyyən bir hissəsi title-ın içində olacaq, müəyyən bir hissəsi body-nin içində olacaq.
Ama esas olduğu için yani HTML'den kenara çıkmıyor. Veya da ikinci bir HTML olmuyor aslında. Her bir, hamısı bir tane HTML tag'in içinde bütün kodlarımız, bütün site'imiz yıllasıdır burada. Evet, ben burada bütün site'imiz, bütün kodlarımız bunun içerisinde yerleşmelerdi. İkinci tag'imiz burada head tag'idir. Ancak head tag'ine hala başlamayacak. Mən də yani bir ikisinin ne olduğunu deyə ikisini bildik, ikisini bilməyiniz bəsdir ki, belə deyək, bugünkü dərsimizdə HTML-in ilk kodlarından bir HTML-imiz üçün bir vəsiqə tanıtdıq, doktayb HTML dedik və HTML-in hansı kodlarının içində yazıldığını, necə yazıldığını öyrəndik. Bizə dediyiniz üçün çox sağ olun, gələk videolarımızda.